Kanalımıza vətəndaş Ağdam rayon sakini Şəhid ailəsi Xəzəngül xanım bir neçə dəfə video müraciət edərək öz şikayətini bildirmişdir. Şəhid ailəsinin şikayəti Ağdam rayon xəstəxanasının baş həkimi Ələsgərov Elxan Sədrəddin oğlundandır. Xəzəngül xanım şəkər xəstəsidir. Onun aparatı verilsə də, ona məxsus çöpünü vermir. Xəzəngül xanımın çıxışını sizə təqdim edirik. Bir yerdə çöp aldıq, ondan sonra vermədilər. Babı getdikdə, Bakıda da axtardı. Burada da gedirsiniz, çöpü vermirlər. Heyr, çöp zad vermirlər. Amma halbuki bu verilməlidir. Şəkər xəstəsi orada qeydiyyatdadır. Hər ay bir dəfə verilməlidir. Bəli. Amma hal-hazırda baş həkim deyir ki, get ara müraciət edirsən. Deyirəm ki, prezidentə şikayət edirəm. Niyə getmədə şikayət edirsən? Mən vermirəm. Belə çıxdı, vermir. Bəs Səhiyyə Nazirliyi bu barədə bildirmisinizmi qaynaq xəttinə? Bəli, zəng edibmişəm. Qardaşım da zəng edib, mən də zəng edibmişəm. Orada nə deyiblər sizə? Bax, qaynaq xəttə zəng edibmişsiniz. Yəni, qardaşım öz zəngi, mən yanımdayım, sizlə qalmışım. Qaynar xəddən mən zəhv olmuşdum, müraciət elədim ki, bir il 6 aydır. Biz buradan, nəinki biz, Ağdamda olan Ağdam sakinləri, məcburi köçkünlər, şəhid anələr, Qarabağ anələri, ümumiyyətlə, mən Səhiyyə Nazirliyindən qaynar xəddinə zəhv olanda, oradan mənə dedilər ki, ora həkimlərlə bizi danışdı. Orada həkimlərlə onları danışdırdım, baş həkimi yerində tapmadım, dedilər icrasdadır. Sonra gözlədim, baş həkim gəldi. Ələsgərov Elxan Sədrəddin oğlu, oranın baş həkimidir, müvəqqəti baş həkimidir, iki ildir onu qoyublar ora. Gözlədim, gəldi, girdi yanına, yanında da onunla danışmış ki, qaynar xəddinə sizin həkimlərlə danışdırmışam. Mən bizə bir il altı aydır, yalnız bizə aparat vermişsiniz. Aparat da deyir, buradadır. Aparat da deyə budur. Bir il altı ay aparat verirsən, nə satdıqda yoxdur bunun lentası da, çöpü. Nə özümüz də tapa bilmirik, nə özləri də vermir. Deyirəm, niyə vermirsiniz? Qaynar xəttə dedi ki, axı, oran müraciət elə, bizim hər şeyimiz var, Səhiyyə Naziri tərəfindən hər şey verilir. Qaynar xəttində, valla, 91-03-ə zəhv vurdum, qaynar xəttində bir müəllimlə danışdım. Yəni, o mənə dedi ki, həkimlərlə ver danışım, həkimlərlə də danışdıq, onlar da dedi ki, haradasa bir 15-20 gündür. Sonra baş həkimə də gələn müraciət elədim ki, yəni bizi habaq verəsiniz, bunu qaynar xəddindən danışmışam. Baş həkim mənə deyir ki, qaynar xədd sənə nə dedi? Deyirəm, nətər qaynar xədd bilmirsən nə dedi? Mənə dedi ki, onlar verməlidir bunu. Bizə vermirlər, onlar deməklə deyirlər, bizə vermirlər. Ağdamın baş həkimi dedi, Ələsgərov Elxan Sədrəddin oğlu. Hə, bizə vermirlər, gözləyək görək, habaq verirlər. Mən dedim ki, bəs siz gözləyənə kimi, nəinki mənim anam, bu mənim anamdır, nəinki mənim anam, ümumiyyətsən Ağdamda olan şəkər xəstələrinin heç birinə dava dərman, ümumiyyətsən bu çöpdür, şəkər çöpü vermirlər, aparat da veriblər, aparatı da elə-belə veriblər ki, yəni bu Səhiyyə Nazirində görsən ki, biz vətəndaşlara... Hə, ümumiyyətsən ki, qoy vermişik, amma çöpü vermişsən, indi mən bura çöp əvəzini nə salam bura ki, bu işləsin. Dəqiqədən bunun şəkəri düşür, dəqiqədən təzik qalxırdı. Biz bunu nətər eləyək, bunu kimə deyək dərdimizi. Ümumiyyətsən, Ağdam səhiyyəsində baş həkimi məsuliyyətsiz bir insandır, şəhid ailəsini vecinə almır, o qədər məsuliyyəti özləri üçün. Mən də belə, mən bir cənab prezidentə müraciət edirəm ki, cənab prezident, hörmətli Mehriban xanım, bu səhiyyə sistemində heç kim, amma bilir ki, yəni bu səhiyyə sistemində Ağdamın özündə heç kimi pulsuz analiz eləmirlər, müayinə eləmirlər. Elə bu analizlərdən, bu zəhmətlərin vətəndaşlıqdan aldıqları 10 manat, 20 manat hər vətəndaş qəbula gedəndə həkimə verib girmir. Elə o pulları yığsınlar, biz hökumətdən heç dəstək edəcəyik. Elə bunlar o şəkər aparatlarını alıb qoysunlar ora, biz elə paylasınlar bizə. Niyə hər şeydən ötürə, bu cüzi məsələlərdən ötürə cənab prezidenti. Əgər cənab prezident bunların hamısını həll eləyəcəksə, biz belə baş həkimləri neynirik? Bizim nəyimizə lazımdır bu həkimlər? Hər şeyi cənab prezidentə müraciət edir. Bunlar da belə götürür ki, bunların xoşu gəlir ki, bu cəhəmatı hökumətin üstünə qaldırmaq. Bunların düşmənçiliyi eləyir hökumətlə. Nəinki bizdən? Mən yenə də buradan müraciət edirəm. Cənab prezidentə, hörmətini Mehriban xanıma, özüm ikinci qrup əliləm, əsgərdən gələn asma xəstəliyindən gəlmişəm. Mən buradan cənab prezidentə müraciət edirəm ki, cənab prezident, bizim bu kiçik məmurlar bu vətəndaşları qızışdırır, salır prezidentin, cənab prezident, sizin üstünüzə. Bunların hamısını eləyən burada aşağıda oturan balaca məmurlardır. Yəni, bizim məmurlar işimizi vaxtı-vaxtında yerinə yetsə, biz sizə şikayət eləmərik. Hər şeyə siz baxırsınız. Bunlar nə işlə məşğuldur? Bunlar elə bu vətəndaşların aldığı pulla elə ora çöp alıb qoysa, yəni devlət xəstəxanası, adı devlət xəstəxanası. Amma daha doğrusu bu dəqiqə poliklinikanın, Ağdam poliklinikasını gedib yoxlasalar, mən xahiş edirəm bütün jurnalistlərdən, yəni gedib yoxlasalar, görsünlər ki, orada birinci gün, ikinci gün nə qədər adam var, hamı deyir ki, şəkər aparatı verimsən, çöpünü niyə vermirsiniz? Heç kimə də doğru, düzgün söz demirlər, ayın bunu eləyənə kimi deyir ki, götür səni verərəm məhkəməyə, götür səni verərəm prokurorla, bax belə danışırlar adamdan. Oranın həkimləri elə ümumiyyətlə orada bütün xəstələr hamısından razı verir ki, bir şey eləyənə kimi qorxurlar.
Yəni burada bir biz yenə də bir xahiş edirəm ki, bütün nəyin ki şəhid ailələrinə, bütün vətəndaşlara, fərqi yoxdur, hamımız Azərbaycanlıyıq. Bütün vətəndaşlara bu şəkər çöpünü versinlər, müalicəsi pulsuz olsun. Vaxtı-vaxtında şəkər xəstələrinin, şəhid ailələrinin, adi vətəndaşları vaxtı-vaxtında gələ bilmirsə, ağırsa evlərində gəlib yoxlasınlar. Hökumətin bizə verdiyi skoru var. Yanlarıb yoxlasınlar. Şəhid heç kim gəlmir, nə yoxlamırlar. Nə ümumiyyətcə baş həkim, yenə də deyirəm, mənim Ağdamın həkimlərinlə, nə baş həkimlə, düşmənçiliyim yoxdur. Bunları qeyri-qanuni gördüyü işlərlə nə mənim düşmənçiliyim. Onların özü ilə mənim nə düşmənçiliyim ola bilər? Heç nə. Mənim birdən onların bu çirkin əməlləri ilə mənim düşmənçiliyim var. Mən yenə də xahiş edib sizi çağırmaqda məqsədim odur ki, cənab prezident, hökumətimizin məmurları, görsün ki, Ağdam xəstəxanasında baş həkiminin elədiyi öz başına. Yenə deyirəm, mənim Ağdam həkimlərindən heç bir prinsipim yoxdur. Heç bir nəyisə verəcəyim də yoxdur, nə alacağım da yoxdur. Mən sadəcə xahiş edirəm ki, mənim anamın müalicəsi, müayinəsi hamısı orada pulsuz olsun, vaxtı-vaxtında yoxdur, şəkər çöpündə versinlər. O da maraqlanmır, mən də yenə buradan üzümü tuturam cənab prezidentə. Xahiş edirəm ki, bizim şəhid ailəsi kimi, bir adı vətəndaş kimi bizim şikayətlərimizə baxılsın, tez zamanda bizim şikayətlərimizi yoluna qoysunlar. Mən buradan yenə də müraciət edirəm ABTV-nin rəhbərliyinə. Sağ olun, Allah köməyiniz olsun. Siz ki, şəhid ailələrinin həmişə vətəndaşları diqqətdə saxlayırsınız. Var olun, bu kanal həmişə ömürlü olsun. Vətəndaşları həmişə işıqlandırsınlar. Yəni problemlərimizi göstərsinlər. Mən şəhid evladı kimi, yəni anamdan yəni təşəkkür edirəm ki, nəzərə alırsınız, bizi bu məmurlardan yəni xilas edirsiniz. Belə götürəndə xilas edirsiniz. Çünki bunlar bizi saymırlar, şəhid ailələrini vecinə almırlar. Çünki bir dənə söz deyim sizə, şəhid ailələr, şəhidlərin hesabına bunlar o vəsvədə oturub. O şəhidlər olmasa, bunlar o vəsvədə oturası deyirlər. Şəhidlərin qanı bahasına oturublar. İndi şəhid ailələrini saymırlar. Ümumiyyətcə, şəhid ailəsini, nə Qarabağ əlli, ümumiyyətcə, Ağdam xəstəxanasında, niyə mən pisləmirəm başqa yerin xəstəxanasını? Ağdamda, deməli, haqsızlıq var ki, mən buranı pisləyirəm də. Yaxşı olsa, mən niyə pisləməliyəm ki? Onlarla mənim nə düşmənsiniyim var? Özümdə ikinci qrup xəstə adamam, əsəbləşirəm, gedirəm. İndi, qardaş, gedib gəlməyə, mənim bura gedib gəlmək 5 manat pul eləyir. 10 manat pul eləyir. Mənim imkanım yoxdur ki, mən gündə gedəm Ağdam səhiyyəsinə ki, mən abaq verəsən çöpü. Elə ona pulum olsa, elə də gedib özüm aparat alaram da, orada gedirəm ki. Ümumiyyətən bizim müraciətimiz odur ki, bütün şəkər xəstə, Ağdamda qalan, qeydiyyatda olan şəkər xəstələrinin hamısının vaxtı-vaxtında dava, dərmanı, şəkər aparatı vaxtı-vaxtında versin. Sağ olun, təşəkkür edirəm bu kanalın rəhbərinə. Videoda təqdim edildiyi kimi, vətəndaş çox ağır vəziyyətdədir. Lakin Ağdam rayon xəstəxanasının baş həkimi Elxan Ələsqərov göz görə-görə vətəndaşın həyatı ilə oynayır. Bir şəhid ailəsinə hörməsizlik edərək bicanə yanaşır. Şəhidin ailəsi cənab prezidentdən kömək istəyir. Biz də kanalımız adından ümid varıq ki, bu harunlamış baş həkim haqqında tədbir görüləcək, vətəndaşın da problemi tezliklə öz həllini tapacaq. Şəhidli vəsiqəsli, anamın şəkilidir üstündə. Şəhidli vəsiqəsli, özünüz baxa bilərsiniz. Şəhidli vəsiqəsli, bu şəxsiyyət vəsiqəsli, bu anamın şəxsiyyət vəsiqəsli. Yəni, burada məsələ var ki, bax, indi, bax, bu dəqiqə bunun vəziyyəti yaxşı deyil. Bax, bu dəqiqə halı pisləşir. İndi mən buradan genə deyirəm, Ağdamın baş həkiminə, Ələsgərov Elxan Sədrədin oğlu, mən sizə deyirəm, mənim anamın başına bir iş gəlsə, vəziyyəti pisləşsə, buna nə isə olsa birbaşa məsuliyyəti siz daşıyırsınız. Çünki oranın həkimləri ayrıdır, rəhbəri sizsiz. Mən genə deyirəm, Ələsgərov Elxana buradan üzümü tutub deyirəm. Ələsgərov Elxan Sədrədin oğlu, Ağdamın səhiyyəsinin baş həkimi. Mənim anamın vəziyyəti pisləşsə, bunun başına bir iş gəlsə cənab prezident, birbaşa məsuliyyəti daşıyan Ələsgərov Elxan Sədrədin oğludur. Sağ olun.